Bugünkü videomuzda mən sizə illərdir ingilis dili kurslarına getmənizə rəğmən hələ də nəyə görə ingilis dilində danışa bilməməyinizin 3 səbəbini açıqlayacağım. Lakin bu səbəbləri keçməmişdən öncə mən istərdim ki, sizə çox qısa bir hikaye paylaşım, daha doğrusu təcrübə paylaşım və o təcrübədən çıxan dərsləri gəlin siz də birlikdə analiz edəcək dostlar. Deməli 1970-ci illərdə həmin dövr üçün elə bugün də əslində Tayland bilirsiniz turistik ölkə sayılır. Müxtəlif Avropa ölkələrindən ora səyahətə gedirdilər. Və həmin illərdə də təbii ki, Tayland dili Tay dili adlanır. O çox məşhur idi və turistlər təbii ki, istəyirdilər ki, yerli cəmaatın danışdığı dildən anlasınlar və həmçində özləri ücret ola bilsinlər. Və həmin dövrdə Taylandın paytaxtı Bangkokda məşhur dil kurslarından biri bu xidməti insanlara təqdim edirdi. Lakin belə bir maraqlı nəticə var idi ki, insanlar orada çoxlu kurslara getmələrinə rəğmən necə ki bugün Azərbaycanda siz nəticə əldə edə bilmirsiniz, onlar da orada nəticə əldə edə bilmirlər. Və həmin dövrdə məşhur dilçi professorlardan biri İngiliz Dr. James Brown Taylanda səfər edir və görür ki, İngiliz dilində danışan onun həm vətənləri o Bangkokda olan dil mərkəzinə getmələrinə rəğmən yenə də rahat şəkildə Tay dilində danışa bilirlər. Və o həmin o məktəbin direktoru ilə tanış olur və onların metoduyla maraqlanır və çox maraqlı bir nəticə çıxır ki ortaya. Xarici vətəndaşlar bu dili öyrənə bilməməyin əsas səbəbi dostlar təxmini üstündən hardasa bir 52 il keçmələrinə rəğmən, bax, bu günləri bizim ölkədə o hökm sürən, qrammatika öyrən, söz əzbərə, tekst oxu, tərcümə, bax, eyni səbəblər oradaydı dostlar. Və James Brown o direktora çox maraqlı bir təklif edir ki, bu metodları bir kənara qoyun, növbəti 6-cı ay ərzində bu xarici tələbələrə yalnızca çox sadə Tay dilində dinləmələr etdirin. Amma təbii ki, əmin olun ki, o dinləmələr qarşı tərəfdən çox asanlıqla başa düşülür. Başqa heç bir şeyə lazım deyil. Yəni, danışmağa məcbur etməyin tələbələr. Və cəmi 6 aydan sonra nəticələr möhtəşəm olan yoldaşlar. Düzdür, mükəmməl şəkildə olmasa da, amma xarici tələbələr asanlıqla artıq yerli cəmaatla ünsiyyət qura bilirlər. Və sonradan James Brown öz kitablarında da bunu təsvir edir ki, baxın, dediyim kimi 52 il keçib Azərbaycana baxdığımız zaman bu günləri Bakıda o xeyli kurslarda bax bu sistem hələ də qalıb. Deməli, tələbələrə 3 vəd verilir. Deyilir ki, birinci, bizim kursumuzda birinci gündən sizi danışdıracaq. Biz bütün günü test, çalışma və tapşırıqlar işləyəcəyik. Və heç bir dinləmədən də söhbət gedə bilməz. İndi baxın, bu üç prinsipi yadda saxlayın. Amma əslində biz görəcəyik ki, bizə lazım olan bu üç prinsipin tamamilə ziddidir, əksidir. Ki, biz bunları eləsək əslində, ingilis dilində sərbəst və axıcı şəkildə danışa biləcək. Etmədiyimiz üçün danışa bilməyəcək. Mən bu barədə çox danışmışam ki, əksər hallarda mənə müraciət edən tələbələrdə bir özgüvənsizlik və ümidsizlik görürəm. Niyə görə? Çünki bu da normaldır. 8, 10, 12, 15 kurslara ziyarət edirlər və nəticə hasil olmur. Sonradan artıq insan öz-özündən şübhələnir. Amma burada 70-80% arası günahı daşıyır o kursu sizə təqdim və təklif edən o qurumlar. Kurslar ola bilər, fərdi müəllim ola bilər, özəl, nə bilim, dil mərkəzli ola bilər və s. Onlar əgər metodu düzəltsələr, inanın ki, bugünləri uğur nisbəti çox da yuxarı ola bilər. Baxın, görün əslində necə olmalıdır və bizə nə təklif edirlər. Baxın, dostlar, dil öyrənməsi mən barədə çox danışmışam da. Öz ana dilimizə müraciət etsək, görür ki, ilk 2-3 ildə insan ancaq dinləyir. Heç bir danışmaqda söhbət gedə bilməz, qırıq-qırıq sözlər və ifadələrdən başqa, yəni normal cümlə, mürəkkəb cümlə. Bu hadisələr baş vermir. İnsan ömrünün təxmini olaraq 2-3 ilini ancaq dinləyir. Bol-bol dinləmə. Nəyə görə? Steven Crashen nəzəriyyəsindən biz istinad etsək, görərik ki, yəni dil input output olaraq bölünsə, insan danışmaq üçün dinləməlidir. Başqa yolun yoxdur. Çünki məlumat daxil olmalıdır ki, o məlumatı sonra sən çıxarasan. İndi fikir verin, kurslarda bugün deyirlər ki, gəlin sizi birinci gündən danışdıracaq. Hansı danışmadan söhbət gedir? Nəyin hesabına sən danışa bilərsən? Hansı input, yəni məlumat toplusu var ki, sən onu çıxardacaqsan? Heç biri. Onların danışmaq dedikləri sadəcə olaraq sizə bir neçə tekstlərin əzbərlədilməsi və kamera qabağında danışdırılmasıdır. Qurtardı, getdi. Və yaxud da ən yaxşı halda sizə burada bir neçə min söz əzbərlədilir. Burada da müəyyən bir qrammatika formulası. Sonra deyirlər ki, başda bunu tərcümə eləmək. Sən də zehniyyət, yəni düşüncə tərzi Azərbaycan dilində, cümlələr qurmaq istədiyin dil isə ingilis dili, Azərbaycan dilindən ingilis dilə tərcümə, burada qarşılaşdırırsan, bizdə 3-5 zaman forması, onlarda 16 zaman forması. Bax, bilən bilmirsən ki, tərcümə edəsən, yoxsa qarşı tərəfdən ünsiyyət qurasan. Və nəhayət üçüncü məsələ, dili təbii öyrənən insanlar heç bir zaman nə test, nə çalışma, nə tapmaca həll eləmirlər. Amma bugünkü kurslarda nə görürük? Bütün günü test işləmək, çalışma işləmək, tapmaca həll eləmək, level yarışları. Mən bir aya bir level qutaracağım, 20 günə bir level qutaracağım. Bax, bütün bu şəraitdə siz mənə necə deyə bilərsiniz ki, burada dil öyrənmək olar? Yəni insan
dediğim kimi 3 prinsip var. Tamı bunun ziddinə gedir və deyirlər ki, mən hələ də dil öyrənəcəm. Axı baxın, beynin dil öyrənmə prinsipi çox sadədir. Asan da demirəm. Sadədir deyirəm. Çünki formula çox sadədir. Qoyacaqsan qulağına, 1-2 il dinləyəcəksən və təbii ki, orada təkcə söhbət təkcə dinləməkdən getmir. Orada dinləyə-dinləyə danışmaq da lazımdır. Conversation da var, qrammatika var, söz bazası var. Amma nəticə etibarı metod olaraq, fundamental olaraq ilk öncə sən dinləməni otuzdurmalısan beynə. Başa düşməyən insan nə danışacaq? Aydındır. Amma bu günləri kurslarda onun tam tərsəsi. Dinləməkdə söhbət getmir, bir neçə çalışmaları həll edirlər dinləmə yolu. O heç, onun istisna. Yəni, fikir verin, özə kurslarda danışan şəxs, dərsi keçən tərsdə xarici vətəndaş deyil. Məsəl üçün, mən həmişə özümə deyirəm ki, mən özüm də sizə dərs keçməyəm, çox da mənası yoxdur. Keçsən belə, bilin ki, bu işin onda bir hissəsidir. Qalan onda 9 hissəsi sən küçədə, nə bilim, evdə, gəzəndə, parkda, yiyəndə, nəqliyyatda xarici vətəndaşa qulaq asmalısın. Nəyə görə? Çünki gələcəkdə o şirkətdə işləyəcəksən, onun kinolarına baxacaqsan, onun ünsiyyətdə quracaqsan, xaricdə orada oxuyacaqsan. Və məhz buna görədir ki, bu günlər Azərbaycanda hətta 7-7-5 ayrı çıxan insan gedir xaricə, yenə də ingiliscə normal şəkildə danışa bilməyəcəkdir. Ona görə bax, bu üç prinsipi yaddan çıxarmayın. Sizə birinci gündən danışmaq vəd edən kursları unudun. Bunlar hamısı cəfəngiyyatdır. Bunun heç bir elmi əsası yoxdur. James Brown'un mən misalını sizə göstərdim. Əksinə, birinci gündən bol-bol dinləmələr edin və narahat olmayın. Təxminən 6-8 aydan sonra öz nəticəsini göstərəcək. İkincisi, danışmağa dediyim kimi tələsməyin. Danışmaq özü ayrıca bir bacarıq deyil. Danışmaq dinləmənin içərisində. James Crawford'un dediyi kimi, dinləyirsənsə danışacaqsan. Yəni, müstəqil bir qurum kimi sonradan inkişaf edir danışıq. Amma ilk öncə dinləmənin içərisindən çıxır. Və nəhayət üçüncüsü, heç bir tez, heç bir çalışma, ümumiyyətlə, heç bir əliniz qələmə getməməlidir dil öyrənmə prosesində. Çünki dil, həmişə də dediyim kimi, fən deyil. Dil sadəcə bir prosesdir, ondan zövq almaq lazımdır və onu yaşayaraq öyrənmək yox, mənimsəmək lazımdır. Hər birinizə uğurlar.